Sponsor Baku City Hospital. Kadınlar arasında en çok rast gelinen onkoloji hastalıklardan biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz ən çox rast gəlinən ginekoloji xəstəliklər haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın həkimi, tibb üzrə fəlsəfə doktoru, onkoloq, ginekoloq Samirə Səfərovadır. Xoş gəlibsiz, doktor. Xoş gəldik. Və biz mövzuya keçməzdən əvvəl bir elanı diqqətinizə çatdırmaq istəyirik. Əziz tamaşaçılar, ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Yerlər məhduddur. Ətraflı məlumat almaq üçün 050-742-2233 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sponsor uzman ürək damar cərrahı Arzu Vahidoğludur. Ən çox rast gəlinən ginekoloji xəstəliklər nələrdir? Salam, mən də tamaşaçılarımızı salamlayıram. Dəvətiniz üçün sizə təşəkkür edirəm. Ginekoloji xəstəliklər dedikdə bu çox geniş bir məfhumdur əslində. Biz orqan və toxumalardan asılı olaraq hər bir uşaqlıq boyunu, uşaqlıq cismi, yumurtalıqlar hər birinin özünə məxsus rast gəlinə bilən patoloji prosesləri və xəstəlikləri vardır. Biz ilk öncə bu dəqiqə dünyanın ağuşuna almış və daha çox aktuallığını saxlayan uşaqlıq boyunu xərçəngindən başlayaq. Düşünürəm ki, həm tamaşaçılarımıza maraqlı olar, həm də maarifləndirici bir xüsusiyyət daşıyar. Ən azından pasiyentlərimizin vaxtında həkimə müraciət etməsinə nədən olmuş olarıq. Uşaqlıq boyunu xəstəlikləri ümumiyyətlə hər bir qadın bəlli bir yaş dövründə ginekoloqa getməsi və hər hansı bir müayinədən, yəni ultrasəs müayinəsi, kolposkopik müayinə, baxış bir ginekoloqun baxışında olması bu mütləqdir. Çünki bu üsullarla biz həmin o rast gəlinə bilən proseslərin qarşısını ala bilirik. Əgər qadınların doğuş etmiş olan qadınlar, xüsusilə təbii doğuş etmiş, vaxtı ilə uşaqlıq boynunda aparılmış hər hansı bir prosedurları olan, təkrar abortların həyata keçirilməsi, yəni bunlar hər biri bir faktor kimi uşaqlıq boynunun, uşaqlıq cisminin xəstəliklərinin yaranmasına səbəb olur. Biz fikrimizi daha çox ümumiləşdirib uşaqlıq boynu üzərində dayansaq, uşaqlıq boynunun xəstəliklərinin yaranmasında bir neçə səbəb vardır. Daxili, egzogen və endogen faktorlar, daxili və xarici amillərin təsiri altında. Bura həmin o qadınların keçirmiş olduğu, qeyd etdiyimiz kimi bir çox xəstəliklər, eyni zamanda ən əsas bugün üzərində çox dayanılan və söhbət aparılan və ən çox hər kəsin fikrini, diqqətini cəlb etmək istədiyimiz insan papilloma virusudur. Hansı ki 90% hallar, 90% ondan çox hallarda uşaqlıq boynunun xərçəngini yaratmağa səbəb olur. Bizim artıq səbəb olmaq yolumuzdan deyil də bunların qarşısını almağımız üzərində dayanmağımızı düşünürəm. Çünki heç bir xəstəliyin, bir xəstəliyin yaranması kiçik bir zaman çərçivəsində baş vermir. Birdən-birə olmur. Bəli, əslində. Bəli, eyni ilə. Bizə kiçik bir zaman çərçivəsində baş vermir. Yəni bu xəstəliyin inkişaf etməsi üçün bəlli bir zaman lazımdır. Və qadınlar bu zamanla düzgün dəyərləndirməsə, düzgün istiqamət götürüb, düzgün mütəxəssisə müraciət etməsə, bu xanımlarda bu xəstəlik inkişaf etməyə başlayır. Bu baxımdan uşaqlıq boyunu xərçənginin və yaxud da xərçəngə qədər getdiyi bir yolun, displaziyalarının, uşaqlıq boyununun eroziv xəstəlikləri, kalpitləri, bunların qarşısını almaq üçün xəstələrin həkimə vaxtında müraciəti mütləqdir. Doktor, bəzi xanımlar həkim müayinəsinə ehtiyac duymadan birbaşa ultrasəs müayinəsinə gedirlər və əgər bir ultrasəs müayinəsində heç bir problem aşkar olunmursa, rahat bir şəkildə həyatlarına davam edirlər. Uşaqlıq boynu xərçənginin aşkar olunması üçün ultrasəs müayinəsi yetərlidirmi? Çox gözəl və çox doğru vurğuladığınız bir məqamdır. Bu bir tendensiya alınalıb. Artıq nəinki xəstələrdə, bəzən həkimlərdə də belə bir vərdiş alınalıb ki, ultrasəsə get, ultrasəsdə bir şey yoxdursa, demək ki, bir şey yoxdur. Tamamilə yanlış bir fikir və tamamilə yanlış bir yanaşmadır. Çünki ultrasəsin görmə imkanları uşaqlıq boynu üçün qənaətbəxş deyildir. Uşaqlıq boynunu müayinəsi üçün bir həkimin baxışı,
gözü müayenəsi kifayət edirsə, eyni halda üstəgəl kolposkopik müayenə də lazımdır. Amma ultrasəs müayenəsində biz yalnız uşaqlıq cismini görə bilirik. Çünki biz onu uşaqlıq cismini əlləsək də bir müayenə zamanı, kresloya qalxarkən qadınların müayenəsi zamanı uşaqlıq cismini, onun hərəkətliliyini, düyünün olub-olmadığını əlimizlə bunu hiss etsək də ölçülərini endometridə, miometriumda, perimetriumda gedən dəyişikliklər ultrasəs bizə kömək edir. Yəni bunlar bir-birindən asılı olmayan iki müayenə üsuludur. Həm uşaqlı cisminin müayenəsini ultrasəslə yumurtalıqları dəyərləndirmək, boruları dəyərləndirmək üçün bizə kifayət edir. Həm də uşaqlıq boynunun müayenəsini həkimin gözü ilə baxması. Misal üçün, belə bir misalı göstərmək istəyirəm xəstəmiz üzərindən. Bu, Naxçıvandan olan bir xəstəmizdə bu yaşanmışdı. Bəlkə də xəstə indi izləyəcəksə, onunla danışdım. Çünki bu, biz 3 ilin söhbətidir. Xəstə mütəmadi olaraq müayenələrə gəlir. Xəstə özü tibb işçisidir və orada bir xəstəxanaların birində çalışır və öz həkimi də ginekoloqdur, mama ginekoloqdur. Və onu, yəni, yenə deyirəm, bir həkimi günahlandırmaq deyil də, xəstənin də biraz laqeydliyini, önəmlini çıxartmaq istəyirəm. Xəstənin şikayətləri olub, bəlli bir şikayəti, axıntısı, yəni hansı ki bu bir çox xəstəliklər üçün xarakterdir, yəni axıntı varsa bu xərçəngdir deyə bir söz yoxdur və yaxud da bu axıntıdırsa sadəcə şamla müalicə edib keçəcək deyə bir anlayış da yoxdur. Xəstə həkim təklif etsə də dəfələrlə ki, sizi ginekoloji kresloda bir baxışını edin. Xəstə, yəni öz həkimin olduğunu, bəzən dientologiyanı nəzərə alaraq, həkimindən utanar mı, səbəb olaraq nə olduğunu bilmirəm, amma bu müayənədən imtina etmişdir. Və mütəmadi olaraq ultrasəs müayənəsindən getmiş 6 aydan bir və ultrasəs müayənəsində xəstənin diagnostikası aparılmış, yumurtalıqlar, uşaqlıq cismi, yəni boynu görülür də, amma bu qədər informativ deyil. Egzofit forma xərçəng növündə, yəni uşaqlıq boynundan boşluğa doğru inkişaf eləyən, buna endofit forma deyilir. Endofit forma uşaqlıq boynu xərçəngində ultrasəs müayənəsi informativliyini saxlayır. Amma egzofit formada, hansı ki doğulub uşaqlıq yoluna, bunu bir baxışla baxıb xəstəyə diaqnoz qoymaq daha düzgün olardı. Və bəlli bir zaman keçir, xəstənin müalicəsi, xəstəyə şamlar, müalicələr aparılır, xəstə ginekoloji kresloya qalxmaqdan imtina edir. Yəni burada artıq həkimin məcburən onu ginekoloji kresloya alması da düzgün doğru deyilir. Və Bakıya gəlir onkoloji klinikaya müraciət etdikdə, biz ginekoloji bizə xəstələr müraciət edəndə və mənə deyəndə ki, doktor, UZİ-dən keçmişəm də, nə ehtiyacı var ginekoloji kresloya? Mən o zaman xəstələrə belə deyirəm, mən kosmetoloq deyiləm. Sizin üzünüzə baxıb, sizə müalicə yazım və yaxud da diaqnoz qoyub. Mən ginekoloqam. Siz ginekoloqa gəlmişsiniz. Ginekoloqa gəldiyiniz üçün ginekoloji kresloda baxmam mütləqdir. Və xəstə ginekoloji kresloya qalxarkən uşaqlıq boynundan inkişaf edən özü bayram ərəfəsi idi. Toxunduqda qanayan bir yarası vardı, böyük bir yarası. Oradan biopsiya parçası alındı, uşaqlıq boynunun xərçəngi olduğu təsdiqləndi, xəstə tədavi olundu. Şükürlər olsun, yenə qeyd edirəm, yəni 3 ildir ki, artıq xəstə mütəmadi olaraq müayinələrə gəlir. Amma bu xəstənin hekayəsini mən həmişə tələbələrimə də izah edirəm ki, baxın, bir xəstənin, həkimi günahlandırmaqdan öncə biz xəstələri də maarifləndirməliyik. Xəstə həkimə getməlidir də, doktor. Müayinədən keçməlidir. Eyni ilə. Yəni, tək ultrasəs müayinəsi sizin sualınıza cavab olaraq bu keys üzərindən tam anlaşıldı ki, yetərli deyildir. Bir xəstənin diaqnozunu qoyub və tamamilə biz ona sən 6 ay, 1 il, 2 il ərzində necə süd vəzlərinin mamografiya keçirir və 2 il ərzində xəstə rahat otura bilir ki, aha, mamografiya müayinəsindən keçib, əgər hər heç bir şey yoxdursa, 2 il vardırsa, təkrar müayinələrə yönəldilir. Yəni, hər bir xəstəliyin aşkarlanmasında qızıl standartlar vardır. Bura uşaqlıq boynu üçün xarakterik olan kolposkopik, həkimin baxışı, ilk öncə ginekoloqun baxışı, dəyərləndirməsi. Çünki biz təkcə baxış etdikdə yalnız uşaqlıq boynunu deyil, uşaqlıq yolunu, uşaqlıq yolu divarlarını, uşaqlığın sallanıb-sallanmadığını, arxa divarın, ön divarın, sistaceli, rektaceli olduğunu, böyük cinsiyyət dodaqlarını, yəni dəyərləndirmə geniş olur. Bu baxımdan uşaqlıq boynunun müayinəsində kolposkopik müayinə, üstəgəl həkimin konsultasiyası, baxışı, üstəgəl pap test və EPV analizinin aparılması. Bəzi qadınlar da belə deyək də, ildə bir dəfə gedir, bir güzgü müayinəsindən keçir, kolposkopiyadan keçmək istəmirlər. Ola bilərim ki, güzgü müayinəsində hər şey normal görünsün, amma kolposkopiya nəticəsində bir xərçəng önü vəziyyət aşkar olunsun. Çox gözəl sual verirsiniz həqiqətən. Əslində, uşaqlıq boynunun gözlə görünən patologiyaları, biz bəzən kolposkopiyanın gördüyünü biz gözümüzlə görmürük. Kolposkopiya hüceyrə səviyyəsində,
nano ultrastruktur səviyyədə, yəni uşaqlıq boyununda gedən dəyişik, seyikli inkişada gedən dəyişiklikləri bizə göstərir. Ona görə bir baxış aparılarsa həkim tərəfindən, yaxşı olar ki, onunla bərabər mütəmadi olaraq, yəni əgər bir baxışa gəlibdirsə, ildə bir dəfə uşaqlıq boyunun kolposkopik müayinəsinə də getsin xəstə. Çünki gözlə gördüyümüz, əgər bizim dəyərləndirdiyimiz kriteriyalar varsa, onların hüceyrə səviyyəsində orada gedən dəyişiklikləri, alt səviyyədə gedən dəyişiklikləri bizə kolposkopik müayinə verir. Buna deyə bilər kimi ki, o zaman uşaqlıq boyunu xərçənginin qızıl standartı kolposkopiyadır mı, doktor? Burada tək kolposkopiya deyil, kolposkopiya biridir. Bəli, kolposkopiya da onlardan biri kimi qəbullanır. Çünki kolposkopiya, oradan pap testin verilməsi, HPV virusunun yoxlaması. Çünki zaten yaradan səbəb HPV virusudur. Human papilloma virusu. HPV virusu yaradırsa, biz birinci növbədə HPV-nin olub-olmadığını yoxlamalıyıq. Yəni, əgər pozitivdirsə, çünki HPV-də 200-dən çox növü vardır, elmə məlum olan 200-dən çox növü vardır və bu 200-dən çox olan növün hər biri xərçəng yaratmır. Bunların onkogenotipləri, yəni xərçəng yaradan formaları var və yaratmayan, dəridə ziyillər kimi tanıdığımız 6, 9, 11 bu genotiplərin yaratdığı ziyillər kimi tanıdığımız törəmələrdir. Amma onkoloji prosesə səbəb olan 16, 18, 31, 33 və s. və ilaxır kimi onkogenotipləri biz yalnız gözlə görə bilmərik. Biz bunu yaxmada görə bilirik, götürülmüş analizlərdə görə bilirik. Ona görə bu müayinələrin aparılması şərtdir. Həkimin müayinəsi, kolposkopik müayinə, HPV virusunun yoxlanılması, pap testin verilməsi, bunlar kompleks formada bir xəstənin bir il ərzində, 2 il ərzində sizdə onkoloji uşaqlıq boyunun onkoloji prosesi olmayacaq deyə bilərik. O ki, qaldı digər bir orqan toxumamız, uşaqlıq cismindən söhbət gedirsə, bu ələxsus menopauzaya girən qadınlar buna ehtiyatla yanaşmalıdır. Çünki adət görən zaman, yəni reproduktiv dövrə qədər, reproduktiv dövrdə olan xanımlarda endometri qışası uşaqlıq cisminin həmişə təzələnir. Yəni, hər görülən adətdə uşaqlıq boşluğunun daxili qışası soyulur, gəlir və qadınlar adət görür. Bu o deməkdir ki, endometri qışı hər dəfə yenilənir. Bunu daha çox aybaşı görməyən, klimaksda olan, artıq menopauzada olan xanımlar xüsusi özlərinə diqqətlə yanaşmalıdır. Əgər onlar da aybaşı dönəmində deyilsə, yəni klimaksa 2 ildir giriblərsə, hər hansı bir qanlı ifrazat vardırsa, xüsusi diqqətlə, yəni bunu bir nida işarəsi olaraq, altını çizərək söyləmək istəyirəm ki, bəzən bizdə insanlar bir-birinə deyir ki, cavanlaşırsan, təzən aybaşı olacaqsan, yenidən adət olacaqsan. Bəli. Bu əsla yanlış bir fikirdir və yanlış yanaşmadır. Bu artıq endometri qışasının qalınlaşmasını göstərir. Yəni qalınlaşır ki, qan gəlir. Səbəb əgər aybaşı görən xanımlarda qalınlaşmasıdırsa, yəni məqsədli şəkildə qalınlaşır ki, qadın adət görsün. Menopauzada bu qalınlaşmamalıdır. Burada artıq geriyə inmək, yəni 0-5 arasında, millimetr arasında bu endometrin qalınlığı olmalıdır. Əgər bu qalınlaşıbdırsa, ya ultrasəs görəcək bunu, xəstə vaxtında həkimə gedibsə, ultrasəs edibsə, erkən diaqnostika aparacaq və yaxud da artıq o qədər qalınlaşır və əlamətlər artır, xəstədən qan gəlir, o halda xəstə həkimə gəlir. Bizim cəmiyyətimizdə belə bir təsəvvür var ki, ginekoloqlar evli qadınlar üçün lazımdır. Əgər bir qadın subaydırsa, ailə qurmayıbsa, ginekoloqa getmək istəyərsə, ham ona deyər ki, ailə qurmayıb subay bakirə qızdır, onun ginekoloqda nə iş var? Belə bir təsəvvür var. Bir də ki, qadın artıq menopauza giribsə, hesab edirlər ki, bir qadın menopauza giribsə, heç bir ginekoloji problem baş verə bilməz, onda bütün ginekoloji proseslər donub qalıbdır ki, onun bir nümunəsində siz qeyd etdiniz. Bu fikirdə olan tamaşaçılarımıza nə demək istəyərdim? İcazənizlə, mən ikinci sualdan başlamaq istərdim, çünki önəmli olan o məqamdır. Məhz menopauzada bir çox problemlər başlamağa. Əksinə olaraq, məhz menopauza bir çox problemlərin başlanmasına səbəb ola bilir. Yəni, bəzən bu arxeyinçilik yaradır pasiyentlərdə ki, artıq menopauzadır, heç nə yoxdur. Məhz o zaman daha çox diqqət ayırmalıdırlar. Çünki artıq bu bir keçid bir dövrüdür. Burada hər hansı bir patoloji prosesləri yarana da bilər, yaranmaya da bilər. Yəni, bu məqamı buraxmamaq üçün ildə bir dəfə ultrasəs müayinəsində olmaqları, həkimin yanında olmaqları, özlərinə qarşı diqqətli olmaqları, heç həkim yoxdur, heç getməmsiniz. Ən azından özlərinə qarşı laqeyd olmayıb, hər hansı bir iltabı və yaxud da hər hansı bir qanlı, hər hansı bir irinli axıntının olmağına həssas yanaşmalıdırlar. Yəni, həkim, hər bir xəstə özünün həkimi olmalıdır. Bu rakursdan yanaşmalıdırlar. Və eyni zamanda da həkimə müraciət edib, ilkin mərhələdə özlərini yoxlasalar, bir çox xəstəliklərin qarşısını ala bilirlər. O ki, qaldı ailə qurmayan qızlarımızın
həkimə müraciət etməsindən. Bilirsiniz necədir? Burada iki cür yanaşma var. Qız uşaqlarına rutin olaraq valideynləri, anaları, bəzən olur qızlar özləri həkimə müraciət edib ultrasəs müayinəsindən keçməkləri onları bir çox gələcəkdə ailə qurduqdan sonra yarana biləcək bir çox patoloji proseslərin, narahatçılıqların qarşısını ala bilir. Misal üçün, əgər bu qız uşağı ailə qurmadan öncə ultrasəs müayinəsi edibsə, yumurtalıqlarının vəziyyətini dəyərləndiribsə və yaxud da çox hallarla rastlaşırıq ki, yəni xəstə heç özü bilmir ki, ailə qurur və xəstə heç bilmir ki, onun uşaqlığı iki buynuzlu uşaqlıqdır, yəhərvari uşaqlıqdır. Uşaqlığın anomaliyaları da vardır. Yəni qadın amma normal hər ay adətini görür. Yəni adət görmək hələ bu həmin o qız övladının sağlam olması anlamına gəlmir. Əvvəl hesab edirdilər ki, əgər bir qız uşağı normal olaraq hər ay adət görürsə, bu onun yəni ana olacağına dəlalət edir. Lakin anovulyator ciklar da vardır. Yəni follikullar partlamadan qadınlar aybaşı ciklı görür. Yəni bu ən azından bu analarda qızları haqqında bir informasiya xarakterli məlumat olur ki, yumurtalıqlarında polikistoz varmı, yoxmu, yumurta uşaqlarının quruluşu necədir. Yəni bu anomaliyaların qarşısını almaq üçün və yaxud da olub olmadığını bilməyimiz üçün ultrasəs müayinəsi kifayət edir. Ailə qurmayan, əgər bir şikayəti yoxdursa. Yox, artıq əgər bir şikayəti vardırsa, adət pozğunluğu vardırsa, tüklənməsi vardırsa və yaxud da səpkiləri vardırsa və yaxud da digər bir şikayətləri, axıntısı falan vardırsa, ünvanlı olaraq ya ginekoloq, endokrinoloqa getməsi və yaxud da adi ginekoloqa müraciət etməsi, yəni bu qəbul olunan haldır. Burada heç bir utancaqlıq və yaxud da qorxaqlıq, bir qorxunc bir hadisə deyildir. Hətta bəzi analar əgər qızlarını ginekoloqa aparırlarsa, bunu qonşulardan, qohumlardan belə gizlədirlər ki, deməsinlər ki, qızını ginekoloqa aparıb da belə bir yanlış da təsəvvürlər var. Bir də doktor, aylıq adəti qeyd etdiniz. Nə üçün adət zamanı qadınlarda ağrı olur? Ağrının olması normaldırmı? Bəzi qadınlarda o qədər şiddətli olur ki, hətta ağrı kəsicidən belə istifadə edənlər olur. Çox yaxşı sualdır. Çünki bir adətin başa gəlməsi üçün orqanizmdə o qədər hormonal dəyişikliklər gedir, o qədər orqanlar, toxumalar, hüceyrələr səfərbər olur ki, bu adət normal düzənli şəkildə icra olunsun. Sanki bədənimiz bir fabrika kimi çalışır, doktor. Siz danışdıqca mənim gözümdə bir fabrika canlanır. Yəni, bir qadının adət görməsi yalnız uşaqlıqdan, yumurtalıqdan asılı olan səbəb deyil. Burada qalxanvari vəzin hormonları, burada hipotalamus, hipofiz, yəni bütün follikul stimullaşdırıcı, luteinləşdirici, yəni bütün hormonların düzənli olma, böyrək üstü vəzinin öz funksiyası var. Hətta aşırı çəki olan xanımlarda onun belə adətə təsiri vardır. Ona görə adətin ağrılı olub-olmaması isə artıq o uşaqlığın quruluşuna bağlı olan bir məsələdir. İlk öncə qeyd edim ki, uşaqlıq özü kiçik çanaq orqanlarına aiddir və normafleksiya, yəni ortada middle yerləşmiş bir orqandır. Öndən sidik hissəsi ilə arxadan düz bağırsaqla həmsərhəddir. Bəzən bu normaya daxil olan variantlar vardır. Bəzi pasiyentlərdə, qızlarda, xanımlarda uşaqlıq önə daha çox əyilmiş olur. Buna antifleksiya deyilir, yəni uşaqlıq daha çox önə meyillidir. Bəzi pasiyentlərdə isə tam əksinə uşaqlıq arxaya əyilmiş olur. Buna retrofleksiya deyilir, yəni uşaqlığın arxaya əyilməsi. Və adət dönəmində bu qanın axıb, tökülüb, endometri qışanın yenilənib gəlməsi üçün pozisiyanın çox önəmi vardır. Ağrı o zaman olur ki, əgər çox aşırı önə əyilmişdirsə, uşaqlıq boşluğu, yəni uşaqlıq əzələvi orqandır. O yığılaraq qanı boşluqdan qovur və yığıldıqca ona maniyyə törədirsə, bu pasiyentlərə ağrı verə bilir. Bu aşırı ağrılar o zaman meydana çıxır. Amma cüzi bir ağrıların olması bu normal bir haldır və bundan qorxmaq, təşvişə düşmək, endişələnməyə ehtiyac yoxdur. Çünki əzələlər yığıldıqca xanımlarda, qızlarda bu ağrı hiss olunur. Yox, əgər aşırı ağrıları vardırsa bir pasiyentlərin, bunun da bir çox səbəbləri vardır. Endometrioz ola bilər, yəni uşaqlıq cisminin və yaxud da onun pozisiyası ola bilər, önə, arxaya əyilməsi ola bilər. Yəni, bir çox səbəblər vardır ki, bu ağrını onunla izah edə bilirik. Son bir sual vermək istəyirəm, doktor. Yenə cəmiyyətimizdə belə bir təsəvvür var. Bilmirəm, tibbi əsası varmı, yoxsa sadəcə mifdən ibarətdir. Əgər bakirə qızda adətlə bağlı şiddətli ağrılar varsa, ona deyirlər ki, ailə qurandan sonra keçib gedəcək, ana olandan sonra keçib gedəcək. Bunun ailə qurmaqla, ana olmaqla bir əlaqəsi ola bilərmi?
Əslində burada yanaşma biraz fərqli ola bilər. Yəni fərqli insanlar, fərqli həkimlər bunu fərqli cür izah edə bilər. Çünki hardasa tam olaraq aslı deyil də, sadəcə ailə qurduqdan sonra uşaqlığın pozisiyası bəzən cinsi akt zamanı falan aslı olaraq dəyişə bilir. O baxımdan ağrılar azala bilər deyə bir düşüncə, fikir yarana bilər. Amma ailə qurduqdan sonra bu ağrılar keçəcək və bu mütləqdir və bu qaydadır deyə bir anlayış yoxdur. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Edirəm. Çox sağ olun. Siz sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalın həkimi, tibb üzrə fəlsəfə doktoru, onkoloq, ginekoloq Samirə Səfərova idi. Əziz tamaşaçılar, ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Yerlər məhduddur. Ətraflı məlumat üçün 050-742-2233 nömrəsinə zəng edə bilərsiniz. Sponsor uzman ürək damar cərrahı Arzu Vahidoğludur. Mən sizinlə sağollaşıram. Efrimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Hər vaxtınız xeyir, səhiyyə xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə ürək damar cərrahı Arzu Vahidoğlunun baş sponsorluğu ilə baxırsınız. Doktorun qəbuluna yazılmaq üçün 050-742-2233 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Varikoz kişilərdə sonsuzluq və yaxud da impotensiya yaradırmı? Bu sual ilə ürək damar cərrahı Arzu Vahidoğluya müraciət etdik. Baxaq görək cərrah sualımızı necə cavablandırıb. Varikozun 4-cü mərhələsi kişilərdə sonsuzluq kimi problemlərin yaranmağına səbəb ola bilir. Bu sözləri ürək damar cərrahı Arzu Məmmədov Səhiyyə televiziyasına müsahibəsi əsnasında deyib. Ümumiyyətlə varikoz sonsuzluğa gətirirmi? Bilavasitə özü-özünə yox, amma varikoz, varikosel və gemoroy hər üçü damar xəstəliyi sayılır. Toplar damarın genişləməsi nəticəsində bürüzə verən bir xəstəlikdir. Gecikmiş varikoz, 4-cü ərəfəni keçmiş varikoz. Təbii ki, həm gemoroyu, babasili dediyimiz, həm də ki, varikosili, yəni xayalara gələn damarları da genişləmə səbəbi olur. Bilavasitə artıq sonsuzluğa gətirmir, amma sonsuzluğa bir səbəbkar olur. Çünki varikozda belə bir şey olur ki, xəyalar soyuqda olmalıdır. Ümumiyyətlə, sperm ifrazı üçün bəlli bir temperatur olmalıdır. Genişlənmiş şaxələrdə isə istilik çoxalır. İstilik çoxalınca da artıq siz də bilirsiniz ki, hərəkətlilik və miqdar azalır. Birbaşa bir səbəbkar deyil, amma nəticədə bir səbəbkardır. Cəmiyyətdə bu xəstəliyin daha çox qadınlarda yayıldığı düşünülür, amma bu belə deyil. Kişilər daha çox varikoz əməliyyatı olunur deyə cərrah bildirib. Arzu Məmmədov bunun səbəblərini də açıqlayıb. Bu arada kişilərə daha çox əməliyyat edirəm, yəni xəbəriniz olsun. Ən çox qadınlar xəstəliyi bilinir, hamiləlik sonrası, amma ən çox bizə müraciət edirəm və əməliyyat olan xəstələr kişilərdir. Çünki ağırlıqla işləyirlər, ayaq üstə işləyirlər və iş saatları çox uzundur. Yəni 6 saat deyil, 12-14 saat işləyən bir toplumuq biz. Ağrılar, qıc olmalar, gözlə görsənən damarlar, bunların hamısı bir damarın göstəricisidir, amma xəstəlik anlamında gəlmir. Çünki xəstəliyi aşkar eləmək üçün mütləq şəkildə bir mütəxəssis tərəfindən doktor ultrası olunmalıdır. O olmadan hər hangi bir WhatsApp şəkli ilə ya da ki, hər hangi bir sizin şəxsi düşüncəniz və ya hissiyatınızla o xəstəlik sizdə var və ya yoxdur, onu heç kim bilə bilməz. Doktor uzi olmalıdır. Uzi nəticəsinə görə ancaq bu diaqnoz qoyulur. Ürək damar xəstəlikləri ilə bağlı müayinə üçün cərrah Arzu Məmmədovla əlaqə saxlamaq üçün 050-742-2233 nömrəsinə zəng edə bilərsiniz. Oruçluq sadəcə bir ay davam eləyir və bundan sonra insanlar istədikləri vaxt, acdıqları vaxt yemək yiyə bilərlər. Bəs heç düşünmüsünüz ki, əgər oruçluq bir ömür qayda olsaydı, insan ömrü necə olardı? Bu barədə düşünmək sizə çətin gəlirsə, növbəti sujetimizi izləyin. Çünki qəhrəmanımız düz 35 ildir ki, oruç tutur.
35 il fasiləsiz oruç tutan adam qarnım deyil, könlüm toxdur deyib. Türkiyənin Kocaeli şəhərinin Gölcük qəsəbəsində yaşayan 58 yaşlı Osman Ay 35 ildir dayanmadan oruç tutur. 58 yaşlı Türkiyə vətəndaşı, market satıcısıdır. Osman Ay ibadətinə 20 yaşda başlayıb və o gündən sonra heç tərk etməyib. Oruç mənə fərqli bir enerji verir. Yemək içməklə çox arası olan biri deyiləm. Əvvəl Ramazandan öncəki 3 ay oruç tutmaqla başladım, sonra bunu 6 ay elədim. Daha sonra illərə döndü. Allaha yalvarırdım ki, qarnımı deyil, könlümü doyuzdursun, deyə Osman Ay Türkiyə televiziya kanallarından birinə müsahibə verərkən bildirib. Bütün həkimlər ildə heç olmasa bir dəfə check-up müayinəsindən keçmək və ümumi qan analizi verməyə məsləhət görür. Ümumi qan analizi bədənimizdə olan bir çox xəstəlikləri üzə çıxarır və artıq Azərbaycanda icbari tibbi sığorta xətti ilə tamamilə ödənişsiz qan analizi verə bilərsiniz və bədəninizdə hansı xəstəliklərin olmağı ilə bağlı məlumat əldə edə bilərsiniz. Qanın ümumi analizi icbari tibbi sığorta hesabına qarşılanır. Qanın ümumi analizi laborator müayinələrdə bütün analizlərdən ən birinci gələn başlanğıc müayinə növüdür. Ümumi qan analizi qanın keyfiyyət və kəmiyyət xüsusiyyətlərini göstərir. Orqanizmda hər hansı bir xəstəliyin olub-olmamasını bu analizin nəticəsi ilə bilmək olur. Ailə həkimi və ya xəstəliyin profilinə uyğun olan həkim bu qan analizini təyin edə bilər. Qanın ümumi analizi ilə biz anemiya, talisemiya, iltihabi proseslər, bakterial infeksiyalar, viruslar, onkoloji prosesləri aşkarlaya bilərik. Həkimlər hər 6 aydan bir check-up məqsədi ilə qanın ümumi analizini verməyi hər kəsə məsləhət görür. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən vacib xəbərləri sağlamolun.az saytından da oxuya bilərsiniz. Mən isə xatırladım ki, xəbərlərə Arzu Vahidoğlunun baş sponsorluğu ilə baxdınız. Ürək damar cərrahiyyəsi ilə bağlı hər hansı bir probleminiz varsa 050 742 22 33 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital.